Milli Hidrometeorologiya Xidməti faktiki hava şəraitini açıqlayıb. Doğru Xəbər Azərbaycan bildirir ki, açıqlamada deyilir. Ölkə ərazisində hava şəraiti ara bir yağıntılı olub, dağlıq ərazilərə isə qar yağıb. Belə ki, qar örtüyünün hündürlüyü Şahdağda 33 cm çatıb. Düşən yağıntının miqdarı Beyləqanda 12, Göyçay, Zərdab, İmişlidə 10 mm, Cəlilabad, Qırız, Yevlax, Sabirabad, Oğuz, Cəfərxan, Biləsuvar, Kürdəmir, Mingəçevir, Qəbələ, Lerik, Tərtər, Xaltan, Şəki, Naftalan, Qax, Ağdam, Ağstafa, Yardımlı, Altıağac, Qubaqusar, Ordubad, Neftçala, Şabran, Lənkəran, Qobustan, Şahbuz, Bərdə, Astara, Şamaxı, Gəncə, Tovuz, Zaqatala, Şəmkir, Sədərək, Şərur və Naxçıvanda 7 mm, Bakıda və Abşeronda isə 3 mm olub. Daşkəsən, Şəmkir, Şəki, Qax, Göygöl, Qırız, Neftçala, Yardımlı, Tərtər, Göyçay, Göygöl, Balakən, Qəbələ, Lerik və Sumqayıtda duman müşahidə olunub. Dumanda görünüş məsafəsi 200 metrə qədər məhdudlaşıb. Havanın maksimal temperaturu Bakıda və Abşeronda 13 dərəcəyə qədər, Naxçıvanda 13 dərəcəyə qədər, Aran rayonlarında 15 dərəcəyə qədər, dağlıq rayonlarda isə 6 dərəcəyə qədər isti olub.